Azərbaycan Respublikası Mədəniyyət Nazirliyi, Masallı Regional Mədəniyyət İdarəsi Yardımlı rayon Tarix-Arxeologiya Muzeyi təqdim edir. Yardımda küp qəbir abidələri. Küp qəbir ölmüş şəxsin küpdə dəfn edilməsi yəni nəsi deyilir. Qədim dövrlərdə müxtəlif xalqlar arasında geniş yayılmışdır. Elmə məlum olan ən qədim küp qəbirlər Eramımızdan əvvəl 4-cü minilliyə aiddir və Misirdə tapılmışdır. Mesopotamiya Aralıq dəniz sahilləri və kiçik Asiyadakı ən qədim küp qəbrlər eramızdan əvvəl 3-cü, 2-ci millilərə aiddir. Qafqazdan qədim küp qəbrlər Dağlıstanda, Abxaziyada aşkar edilmişdir. Amma bunlarla Şərqi Qafqaz küp qəbrləri mədəniyyəti arasında ortaq əlaqə yoxdur. Məlumdur ki, Cənubi Amerikada hindilər, Tupi və Arawaklar son zamanlara qədər öllərini küp qəbrlərdə dəfn edirdilər. Küp qəbir təcrübəsi Laosda hələ qədim dövrlərdən məlum idi. Belə ki, ordakı küblər vadisində çoxlu sayda küp qəbrlər aşkar olunmuşdur. Eramızdan əvvəl 4-cü əsr, Eramızın 3-cü əsrlərində Cənubi Qafqazda, xüsusilə də Qafqaz-Alban əsərində yayılmışdı. Öllər büklü vəziyyətdə, sağ və ya sol böyrü üstə əsasən üfüqi şəkildə dəfn olunmuşdu. Qəbrin içərisindən çıxan inventarlara daxil olan tunç, dəmir, silahlar, bürünc və gümüş qızıl bəzək əşyaları tapılmışdır. Nisbətən sonrakı dövrlərə aid qəbirlərdə Roma, Arşak və Sasani sikkələrinə də təsadüf edilirdi. Bu mədəniyyət əkinçilik, heyvandarlıq, ovçuluq, balıqçılıq, digər sənətkarlıqla məşğul olan otaq əhaliyə aiddir. Yardımlının bir çox arasında da küp qəbrlərə rast gəlinmişdir. Yardımlı arasında tapılmış küp qəbrlər eramızdan əvvəl 3, 4-cü əsrlərə və orta əsrlərə təsadüf